Məqama toxundunuz. Mən istəyirəm ki, o mövzunu necə deyə bilərik? 5 dəqiqədə vaxtımız olsa biz onu müzakirə eləyək. Siz Buyurun. 92-93-cü illər məsələsinə toxundunuz. Həmin dövrdə mən də mətbuatdaydım. Yəni prosesin necə getdiyi bizim də gözümüzün qarşısında baş verirdi. Və maraqlıdır ki, demokratiya adı altında mənim yadıma gəlir. Deməli, mərhum prezident Heydər Əliyevin qəbuluna gələnlər demokratiyadan danışırdılar. Onun bir kəlməsi var idi və hər görüşə gələnlərlə o mövzu ətrafında danışırdı. Deyirdi ki, demokratiya alma deyil ki, siz onu gətirəsiz, biz də onu millətə verək. Yəni demokratiya da yetişməlidir, demokratiya da bir necə deyərlər, onun da bir prosesi var ki, yaşamaq lazımdır ki, axırda demokratiya əldə eləyək. Amma bu illər ərzində çox maraqlı bir proses getdi. Yəni demokratiya adı altında belə deyək. Bəzi bir çox bizim millətə yad, nə bilim, müstəqilliyimizin əleyhinə olan bəzi məsələləri demokratiya pərdəsi altında bizim ölkəyə gətirdilər. Mən bunu çox təəssüflə qeyd edirəm. Çünki biz gözlədiyimiz demokratiyanı bu gün də əldə etməmişik. Yəni bu gün də yoxdur o demokratiya və nədir maraqlı? Siz bayaqları o məsələyə də toxundunuz. İnsan haqları məsələsi. Zəlimxan bəy, sanki bu ölkədə elə bil, deməli, hakimiyyətin daxilinə müdaxilə etmiş bir qrup var ki, həmin o demokratiya pərdəsi altında gəliblər, hakimiyyətdə yerləşiblər və onlar insan hüquqlarını pozaraqdan, bilərəkdən siyasi məhbus obrazı yaradırlar, siyahılar tuturlar və bunu Azərbaycan əleyhinə dönə-dönə istifadə edirlər. Sanki Azərbaycan rəhbərliyini də elə bil, bir təzyiq altında saxlayırlar ki, baxın, məsələn, siz əgər bu prosesləri keçməsəz, biz sizi bu məsələlərin üzərindən təhdid edərik və belə də olur. Siz baxın, Amerikadan belə sədalar gəldi, Avropa İttifaqından belə sədalar gəldi, Qərbdən gəldi. Yəni hər bir halda bu siyasi məhbus məsələsini gündəmə çıxardılar və elə də bir obraz yaradırlar ki, burada birbaşa günahı olan prezident İlham Əliyevdir. Və baxın, İlham Əliyev, bizim məsələmizdə mən çox gözəl bilirəm ki, burada prezidentlik bir şey yoxdur. Və Əvəz Zeynalının məhz hakimiyyətin daxilində olan və bu necə deyərlər, Türkiyədə bunu FETÖ-çülər adlandırırlar və Fethullah Gülen adı ilə bağlayırlar. Amma Azərbaycanda bu başqa adnan da ola bilər. Amma mahiyyət etibarilə eyni dəstədir, eyni qrupdur. Bu təkcə Azərbaycana müdaxilə etməyib, bu Orta Asiya dövlətlərinə də müdaxilə eləyib, digər dövlətlərin də içərisində var. Çox maraqlı bir söz gəzir ki, məsələn, dollar harda varsa biz oradayıq. Məsələn, çox maraqlıdır. Və sanki Azərbaycana bir təzyiq metodu kimi, bir təzyiq üsulu kimi istifadə edirlər ki, baxın sizdə siyasi məhbuslar var. Və hətta Prezident İlham Əliyev istəsə belə, sanki görünən odur ki, gücü çatmır. Həmin bu problemi həll eləməyə gücü çatmır. Təzyiqlər var, üst-üstə gəlir. Biz deyirik, biz ehtimal eləyirik, deyirik ki, ola bilər, mümkündür ki, məsələn, ona yanlış informasiya veriblər, ona belə. Axı, bir adam, xalq da ona güvənirsə, biz 44 günlük savaşda bunu gördük. Xalq da ona güvənirsə, nə üçün xalqın əleyhinə getməlidir ki? Nə üçün getməlidir? Təbii, bu Mələk xanım, bizim əgər hakimiyyətin dinc demokratik qaydada dəyişmənləri uzun zaman olsaydı, yəni biz 92-dən gedir söhbət, fərqli bir şey olardı. Amma ona qayıtmayacaq. Reallığımız var ki, daha praqmatik yanaşaq ki, bax, bugün nə var meydanda? Biz təbii ki, siyasi məhbus məsələsi daha çox hallarda şişirdilmiş və hakimiyyətə təzyiq vasitəsi rolunu oynayır. Azərbaycanda hakimiyyətin formalaşması mexanizmi fərqli bir formada olur və onun üzərində hegemonluq daha çox diktə edən tərəf kim olur? Bu bir tarixdir. Yazılacaq, filan eləyəcək, orada taxılmaq istəmirəm ona. Hər halda o dönəmlərdə qərb tərəfdən, qərb uzaq, Türkiyə çox uzaqdaydı. Qüvvələr və bir türkçü bir lider hakimiyyətə gəlir, eyni zamanda mütləq demokratiyadan danışır, filan edir. Burada deyirlər, sən nə edirsən deyən yürək. Yəni, budur. Bir il bəhsinizdir, xoş getdiniz. Yəni, təqribə belə obraz götürək. Onun içində olmuşam. Hər halda o bir şərəfli tarixdir, bunu deyərəm mən. Onu da hücrələrinin biri də mən etdiyim işlər, qoyduğumuz işlər təmannasız, rüşvətsiz, korrupsiyasız, kasıbın yanına gedən, ziyalını üstün tutan və ciddi silahlar müəllif olan bir komandanın üzvləri olmuş. Yəni, hər tərəfi qaralamaq olmaz.
Görür burada bir siyasi ideoloji baskılar var, talepler var ve bu artık siyasi sistem ve siyasi sistemin çevresinde olan jeopolitik durumla bağlıdır. Ve dediğim gibi hansı devletin özel diplomatik maraqlarından başka özel maraqları, ferdi maraqları hardadır? Bunlar yazılmıyorlar, bunlar olurlar ve bunu ne kadar desek belə. Bizim tabii ki o hatırladığınız şey Heydər Əliyev demokratiya alma deyil ki gətirib yesən. Bu elə belə deyil. Mən onu qulaq asmışam. O həmən dediyimiz məsələdir. Hazır deyil. Yəni millət demokratiya hazır deyil deyə bilməyəcək. Demokratiyanın Azərbaycana gəlməsinə Azərbaycan hazır deyil. Yəni mühit hazır deyil. Yəni demokratiyanı Azərbaycana gətirsən, vurub dağıdırlar. Və ya da böyük içəridə təlatümlər başlayır. Hücrələr var. Siz demiş o içəri daxil olmuş adamlar. Onların heç biri mən üzr istəyirəm demokrat adı ilə gəlməyiblər. Maraqlar adına gəlməyiblər. Tabii ki. Yəni Ama perde onlar olarak indi demokrasiyanın adı altında gəlirlər. mən məsələ əziz dostum Əvəz Zeynalı hansı siyasi məsələlər Əvəz Zeynalı jurnalist kimi vəzifəsini yerinə yetirirdi. Kəskin tənqid edə bilirdi. Təqdir də edə bilirdi. Və onun o tənqid medianın gözəlliyi budur. Və onun oliqarxiyanın mən bilən orada məsələ öz müşahidəm deyim ki, oliqarxiyanın işidir. Və Əvəz kimi jurnalistlərin olması, azadlıqda olması, o Azərbaycan hakimiyyətini də güclü eləyə bilir və Azərbaycan cəmiyyətini də güclü eləyə bilir. İndi bu bir tarixdir. Hər halda, amma mən məsələ özümün şəxsən də siyasi məhbuzadından mübarizə aparan, siyasi gedən adamların iki nəfərinə şəxsən. Biri yazır sosial şəbəkələrdə ki, məsələ Cənab Prezidentin şərəfsiz xanımı haqqında yazıram, deyirəm ki, efendim etmə bu şeyləri. Sən o şərəfsiz ifadəsini mənə desən, sən dilin kəsərəm. Bax, mən deyirəm onu. Hələ mən deyə ki, hakimiyyət deyiləm, zat deyiləm. Kişi, deyə təhqir edirsən. Və o iki nəfərin ikisi də, mən hərdən deyirəm ki, bunlar haqlı yatırlar. Dilinə sahib gelmədi. Dil söyün üçün deyil axı. Dilin ayrı şeyi bir var. Yumruq ilə gələni keçəni vurmaq üçün deyil axı. Əl deməli balta götürüb atmaq üçün deyil axı. Yəni baş düşünmək üçündür, baş ağlı fikirlər istehsal eləmək üçündür. Yəni bu məsələlərin sonrakı dönəmlərdə nə baş verir? Qərbin Avropa Şurasında bizim mandatın dondurulması təbii ki, Azərbaycanın adekvat addımlar atmasına gətirib çıxardır. Avropa qarşısında öhdəliklərimiz var, falan var. Parlament Asambleyasına gedir söhbət. Və bizim Qərblə bağlı olan və ya da donor təşkilatları ilə bağlı olan qurumları zərərsizləşdirmək yolunu tutur. Onların burada olan, bu yollardan biridir. Və orada da hamı da görsən nədir, istintaqına tərk edir. Məsələn, bir siyasi sifariş ola bilər. Euro tapıldı falan. Tabii, euro, 2000 euro, 3000 euro adam tutumlar ki, nə böyük mənim vəsait ki. Yəni, burada bir şey var. Bizim hər halda təəssüf olması bir şeydir. Bizim Rusya var, tutaq ki, qonşumuz İran var. Eyni zamanda biz Qərblə ritorikalarımızı, mənim düşüncəmə görə Qərblə münasibətimizi və Türkiyənin can atdığı və Türkiyənin olduğu məkanla münasibətlərimizin körpüləri yanma istiqamətində getirməliyik. Direnişimiz çox normaldır. Yəni Azərbaycandan maksimal bir şeylər istəyə bilərlər və Azərbaycan Rusiya ilə deməli Qərbin toqquşma məkanı olmamalıdır. Mövqe doğru mövqedir. Və hətta Azərbaycan aydın mövqe qoyub bütün deməli blokadalarda Rusiya qarşı istifadə olunmalıdır və Azərbaycanın hansı təlatümlər baş verə biləcək. Yəni burada nətər? Bizim həqiqətimiz bura qədərdir ki, biz onu oynamayacaq. Amma eyni zamanda Ukraynanı da haqlı mövqelərini dəstəkləyəcəyik. Türkiyənin mövqeyi deyil elə. Bura uzlaşmış bir mövqedir. Və bunlar gətirir bizim nə olur? Qərbin indi politologlara baxıram. Çıxırlar belə özür ki, yeni-yeni insanlar çıxır, maşallah olsun. Qərbi nətər vururlarsa, Amerikanı düşmən eləyirlər, Avropa Birliyini düşmən eləyirlər. Mən də baxıram ki, xuda məndə Rusiyanı qəhrəmanlaşdırırlar. Axmaq bir xəttdir, çox xatalı bir xəttdir. Amerika Azərbaycanda kimin burnunu qanatdı? Qərb Azərbaycanda kimə daş atdı? Afət bir ayrı mövzudur. Təbii ki, afətdə Rusiya faktoru var idi. Rusiya, Qərb, Azərbaycanın içərisində deməli, biz onlara ümid eləmişik. Onlar da öz bazarlıqlarını eləyirlər. Yəni, öz həqiqətlərini afət vasitəsilə eləyirlər. O bir zaman bu sındı, qırıldı.
Mən İsveçdə Xarişlər Nazirliyində qəbul oldum və Xarişlər Nazirliyində yarım saatlik görüşümüz var idi. Ortalama 1 saat 20 dəqiqə davam elədi. O Qarabağ məsələsi ilə bağlı biz deyək, bir məsələni qoyduq. Güney Azərbaycan, Qarabağ. İki məsələ bizim onların diqqətinə çatdırılmaq. O açıq bir şey dedi ki, biz ərazimiz işğal altındadır, millət ona dözməməlidir. Xarişlər Naziri. Bu təqribən bir 10 ilə yaxın bundan əvvəl olubdur. Dözməməlidir və öz mübarizəsini eləməlidir. Beynəlxalq hüquq var, hüquq var, sizin öz konstitusiyanız var, ərazi bütövlüyünüz var. Yəni bizə şikayət eləmək yox. Yəni baxırsan ki, həqiqət deyir bu. Həm də İncəbunda bunların gəlində olan bir açıqlar var. Gəldi, ATƏT-in məsələsini həll elədik. 44 günlük bir günlük də bir. ATƏT-in də qoyduq bu tərəfə. Artıq yaxın zamanlarda ATƏT-in deməli Fatihəsinin oxunma məsələsi gündəmdədir. Deməli bizim nə olur? Bizə bor quran, öz həqiqətlərini bizim üzərimizdə oynadan qüvvələrə bir dözümümüz, bir də siyasi iradəmiz yetərli olduğu zamanı var idi. O zaman düz seçilməli idi. Yadımızdadır bir dəfə cənab prezident İlham Əliyev dedi, nəyi nə zaman etməyi mən yaxşı bilirəm. Ola bilər emosional ifadə idi, amma eyni zamanda o elə idi. Və o çevrə, yaxın çevrə, analitik mərkəzlər bir yerdə hazırlayırlar ki, biz çəkici zindana nə zaman vurmalıyıq. Və o baş verdi. Və nə baş verdi? Nə ATƏT böyük bir təlatüm qopara bildi. Fransa düşdü ortaya. Fransanı da biz elə dağ çəkmişik Fransaya. Onu sərhəddən böyük, o tərəfdən mən Fransayam, gəlirəm, kimdir mənim qabağım kəsən? Qabağını da kəsdik. Gözlətdik dağın kəlləsində, suyları süzdü, geri getdilər. Bu dağı Fransaya heç kim çəkmir. Fransanın işğalçı siyasətini ifşa eləyən bu prezidentin özü oldu. Ayrı-ayrı tədbirlərdə. Və hətta kolonial bir yerlərdən Fransanın qovulmasında Fransa Azərbaycanı ittiham elədi ki, Azərbaycan qarışdırar. Deməli, Azərbaycan əl uzana biləcək bəzi yerlər də var. Və axırıncı mən bu bizim Hidayət bəy Avropa çempionu oldu Fransanın məşəhə Parijdə. Onda yazdım ki, sən qəhrəmansan, həm də Fransaya Azərbaycanı tanıdırsan. Biz qalib gələ bilirik. Biz yeri gəlində iradəmizi ortaya qoya bilirik. Və bir bu proseslərin içərisində Məlat xanım, biz artıq nə baş verir? Türkiyə təlatümlüdür. Türkiyə İsrailin üzərinə ciddi bir baskı qoydu. Əks tərəf bu meraq effekti bir cavab qoydu. İkinci onlar Liviyaya girmək istəyirdilər. Artıq Türkiyənin kəskin notundan sonra dünən İsrail tərəfdən Liviyaya müharibə açmaq istəmirik dedilər. Amma təmək Hamasın liderlərini nəzarətdə saxlayır. Bu ayrı bir məsələdir. Yəni bizim iddialarımız yəni hesablıdır. Türkiyə, Azərbaycan bir yerdə bu məsələləri konuşur, məsləhətləşirlər. Və bizim də bir müstəqil olaraq, heç bir asılı olmadan, bir siyasi fəal olaraq və dövlətçi düşüncə sahibi olaraq baş verənləri seyirci qalmırıq. Baxırıq ki, yox, hansı radikal addım, hansı bizə mənfiliklər gətirə bilər. İcazə verin, biraz zaman gözləyək. Amma diriliyimizi saxlamayaq, belə itirməyək. Yəni, ruhumuz qoy diri qalsın. Ruhun diriliyi çox şeylər deməkdir. Ruhun ən insanın faciəsi ruhun öləzməsidir. Biz ruhumuzu bədən böyüyə bilər, şişə bilər, kökələ bilər, arıqlaya bilər, amma ruh diri olsun. Mən məsələn, ruhu öl adamlar var, baxırsan 150 kilodur, heç nə yaramır. Deyirəm, o ruh nə qədər zillət çəkir. 150 kiloluq bir dənə yük daşıyır. O ruhun yazıq olur. Yarandığına peşman oldu. Yəni, bu obrazı götürək deyirəm mən bunu. Ruhumuzu diri saxlayacaq biz. Biz prosesin indi müharibə ritorikaları, Azərbaycana təhdidlər və bizim də cavablarımız var. Amma mənim çox ehtiyat elədiyim məsələ COP29-dur. Yəni, böyük bir mötəbər tədbirdir. Bu tədbir ərəfəsi seçkilərdə rahat keçməlidir, dinç keçməlidir, məcrədə keçməlidir. O cümlədən sonraki dönəmlərdə Ermənistan tərəfdən Rusiyanın barmağına qədər deyirlər ki, orada qərb eləyir bunu. Ya qərblik deyil. Qərb Azərbaycana deyək, qısqırdır Ermənistan. O rusofillər də onlar daha çox eləyənlər və daha çox Azərbaycanı qərbdən ayrı salmaq və tamamilə özünün təsir altına salmaq və COP bazarlığında müəyyən dividendlər əldə eləmək istəyir. Yəni bunları gördüyüm budur. Mənim analitik dünyam buna qədər deyir bunu. Amma biz Ermənistanla diplomatik çabalarımızda İngiltərədə tutaq görüşmədi. Onun indi səbəbləri müxtəlif üçün izah olunur.
Hər halda əvvəl protokolda yazılmışdı mı, görüşəcək, görüşməyəcək. Mən elə yer protokolda da yox idi. Sadəcə sonra qəfil çıxdı və biz onu da, yəni ismarı çatdırdıq ki, belə olası deyil. Bizim bəzi yerlərdən, mötəbər mənbələrdən aldığımız informasiyalar və yaxud da oxuduğumuz mötəbər informasiya məkanlarından aldığımız budur ki, bizim deməli delimitasiya demarkasiya xəttləri ilə bağlı yaradılmış komissiya normal işləyir və bizim sülh danışıqları ilə bağlı razılaşmalara az məqamlar qalır. Təbii ki, Azərbaycanın haqlı mövqeyi yerindədir, yəni Ermənistan konstitusiyası ilə bağlı və o məsələni də illərimiz çox keçir, sürətlə keçir. Yəni 2016-2026-cı ilə qədər deyirlər. Hər halda tezləşə də bilər və onun bir öhdəlik formasında beynəlxalq hüquqda təsbit olunmuş, onu da elə birinci mərhələni mən elə gərək yaxın zamanlarda biz eləyə bilərik. Hər əgər Paşinyanın bu mötəbər tədbirə dəvət olunması olubdur, gəlmə ehtimalı daha çoxdur. Bu gəlmə buzun sındırılması olacaqdır. Və təbii ki, burada Rusiyanın öz maraqları var. Rusiyanın anti-Paşinyan siyasəti və onun Azərbaycan siyasətinə təsiri imkanları var mı, yox mu, bir müzakirə olması məsələdir. Amma bütün hallarda Azərbaycanın indiki dönəmdə mövqeyi doğrudur, dürüstdür və biz maksimum Azərbaycan üzərində oynanılan oyunları böyük mötəbər tədbirin pozulmasına və yaxud da onun zədə görməsinə və yaxud da Azərbaycanın etimadının sarsılmasına imkan verməməliyik. Mən məsələ bir dövlətçi adamam və 97-ci ildə Bakıda ilk Avropa çempionatını keçirən adamam. Ermənistanı dəvət eləmişdik. Ermənistanı hətta mən Daxili İşlər Nazirliyindən də İdman Nazirliyindən təminat məktubu almışdım. Yəni ona qədər biz deməli işi görmüşdük. Milliyyətçi bir camiyanın nümayəndəsi Ermənistanın bu böyük tədbirə gəlməsini Azərbaycanın mənfəəti hesab edirdi. Rusiyanın tərkibində gələn Mkrtçyan erməni var idi. Üçüncü yerə çıxdı Bakıda. Onu mən özüm bulvarda tək gəzdirmişəm. Yəni bu siyasətimiz ayrı bir şeylərdir. Nə xeyir verə bilər? Və biz erməniyə nifrətlə, zadla falan ayrı şeylər. Nifrət meydandaydı, meydanda da paylarını alıblar. Biz maksimum nə olur? Təzminatlarda, planlarda, anlaşmalarda, sazişlərdir. Bunların üzərində işləməliyik ki, bir Azərbaycanı o təhdidlərdən sığortalaya bilək. Belə, Mələt xanım, qoyduğunuz məsələ ilə bu qədər. Və çox maraqlıdır ki, Zəlimxan bəy, biz hər bir halda, hər bir şeyin səbəbini axtarırıq ki, məsələn, nə üçün Azərbaycan 30 il müddətində sərvətləri də oldu, satıldı, çox böyük prosesdən keçdi, torpaqlarımızı işğaldan azad etdi, amma yenə də bugünkü durum Azərbaycan xalqının ürəyincə deyil. Hər bir halda düşünmək olar ki, diaqnoz düzgün qoyulmayıb. Düzgün qoyulsa Təbii. Və düzgün qoyulsa biz müalicəni də, siz həkimsiz, müayinəni də düzgün apara bilərik. Amma çox təəssüf ki, hələ də diaqnoz düzgün qoyulmur və siz bayaqları qeyd edirsiniz Qərbi, Rusiyanı, bir çox xarici dövlətlər var, onların maraqları var. Maddi maraqları var, iqtisadi maraqları var. Yəni, bu bir tək Azərbaycandır deyə baxmırlar güzgüdən və baxırlar ki, burada biz hansı, necə deyərlər, maddiyyatı qazana bilərik. O cür baxırlar bizə. Ölkənin daxilində Tamam. oliqarxlar da MMC kimi baxır, ölkənin xaricindəki həmin o qüvvələr də Azərbaycana çox təəssüf ki, MMC kimi baxırlar ki, bu ölkədən nə qazanmaq olar, nəyi demək olar. Və delimitasiya, demarkasiya məsələsinə də toxunduz. Görünür ki, hələ bu istəklər əldə olunmayana qədər o məsələni uzada-uzada gedəcəklər. Proses gedir, amma o çox ləng gedir. Siz düşünün ki, müharibədən 4 il müddətində vaxt keçib, hələ 4 il müddətində biz delimitasiya, demarkasiya, sülh müqaviləsi bağlanacaq mı, bağlanmayacaq mı? Adətən müharibələrdən sonra necə bağlanır müqavilələr, sülh müqavilələri müharibələrdən dərhal sonra bağlanır və onun da üzərində dayanılır. Biz çox böyük narazılıqlar var idi. Yadınızdadırsa Kəlbəcərdən çıxarılması üçün bir ay onlara müddət verdik, yandırıb çıxdılar. Laçından bir ay müddət verdik, yandırıb çıxdılar. Yəni biz də bilirik, biz də başa düşürük ki, bu prosesi tək Azərbaycan özü idarə etmir. Ona görə deyirəm ki, biz əgər diaqnozu düzgün qoyacaqsa ki, bizə hansı dövlətlər, hansı güclər, hansı dünya gücləri təsir edir və bir çox hallarda böyük qərarları biz özümüz vermirik və bu çox təəssüfləndiricidir. Ola bilər sizin də dediyiniz kimi dünya o səviyyəyə gəlib çatıbdır ki, biz çox şey tələb eləyirik, çox şey istəyirik. Amma bir məqam da var axı, biz müstəqilikmi? Həqiqətən müstəqilikmi, Səlim Xan bəy? Yəni,
Tabii çok bir ciddi bir sualdı. Herhalde hukuki cihetten biz müstakil devlet değil. Ama aynı zamanda dediğimiz gibi bu evvel sadaladığımız faktörler var. Maraqlar var. Yani dünya yeniden dizayn olunur. Mehmet Hanım, bunu bir farkında olmalıyız. Olabilir bazı devletlerin ümumiyyətlə şeyden gündemden çıkması olabilir, parçalanmalar olabilir. Xeyli şeyler baş verecek. Regionda İran'ın geleceği talihine nazır olacak. Ermənistan'ın özü eğer bu retorikalar ve bu uzana uzana getmesi bizim maraqlarımıza da zidd de değil ve hem de Ermənistan'ın devlet olarak geleceği talihine ciddi sual altını koyması aparıp çıkartabilir. Mən burada tabii ki Azerbaycan'ın Türk devlet olması ve axırıncı bizim prezidentin de dilinde Türk meselesinin gündeme gelmesi ve bizim artık orientasiyamız Türk devletler teşkilatına kimi ciddi bir beyanatı bunlar ile belə deyil. Artık bunlar bir açılımdır. Yani bir artık dünya deyir ki biz varız. Ama burada sosyal siyasetle bağlı ben daha çok ona toxunuram. Ola bilər bizim bir sıra siyasi məhbuslarla bağlı dediğimiz, yani ben doğru nisbanla işleyeyim, günahsız həbs olunan veya da ədalətsiz həbs olunanların azad olması ile bağlı prezident irada göstermelidir. Xüsusilə jurnalistlerle bağlı, əvəz başlı olmak şartıyla. O cümleden sosial siyasetle bağlı ciddi bir layihələr həyata keçirilmək heç elimizden tutmur. Ola bilər elden tutan ciddi bir şeyler var ki, bu hara qədər vermək lazımdır. Bunu az mı saxlamaq lazımdır, görə, asılı mı saxlamaq lazımdır, görəsən. Her halde bu şeyler olur. Yani bunlar tələbimiz çok dəqiqdir ve düzgündür. Sosyal siyasette ciddi değişimler olmalıdır. Pensiyonerlerin pensiyaları yeterince olmalıdır. 42 yıl stajım var. 300 manata yakın pensiya alıram. Mən pensiyalıyım da. Bu normal değil. Tabii ki hem de işleyirəm müqaviləyle. Ama bu bir ben değilim. Diğer sahələr var. Pensiyalar ciddi şekilde artmalıdır. Ciddi şekilde səhiyyədə islahatlar mən təəssüf edirəm. Yani elə bir vəziyyətdədir ki, mən Sovet səhiyyə sistemində de işləmişəm. İndiki dönemlerde de. Mən seçkiyle bağlı bir arayış almak istedim. Tutaq ki, mən bu poliklinikada işləyirəm. Poliklinikanın baş həkimi var. Bu bir misal çəkəcəm ki, səhiyyə misalçı gündədir. Mən deməli getməliyim, baş həkimə deməliyim, xahiş edirəm bununla bağlı, bu falan yerdə bunu var. Mənə bir arayış verin, verməlidirlər. Kadrlər də idarəsi var, muavini var. Deməli, səhiyyədə həmi Səhiyyə Nazirliyi var, həmi təbib var. İcbari sığorta ilə bağlı məşğul olan. Ve bunlar arasında da çok ciddi bir rəqabət var mı deyim, ne var? Bir qayda müəyyən ediblər. Deməli, mən 40 yıl istediğim bir müəssisədə demə, arayış almaq için baş həkimin arzına ərizə yazmalıyam. Baş həkim bunu yazmalıdır ki, etiraz etmirəm. Onu göndərməlidir kadrlar idarəsinə yuxarı. Onlar olan bir göndər baş səhiyyə idarəsinə. Ve onların da keyfi tutanda yazmalıdırlar ki, buna icazə verək mi, vermək? Yəni, bu ərizəni verək mi, vermək mi arayışı? Mənim o deməli bir həftə yox 8 gün çəkdi. 8 gündən sonra dedilər ki, özü gəlməlidir, şəxsiyyət vəsiqəsi üstündə olmalıdır. Gəlib baş səhiyyə idarəsindən orada işlədiyini təsdiq eləyən arayışı almalıdır. Axmaq və gülməli anormal bir şeydir. Kişinin oğlu, sən nə bilirsən mən harada işləyirəm? Poliklinika var, səlahiyyətli baş həkim var, müavinlər var, kollektiv var. Sən orada niyə qol çəkməlisən ona ki, mən burada işləyəməyimi sən təsdiq eləməlisən? Bax, bu adi bir nümunə deyirəm də. Bu nümunə səhiyyəmizdə göre islahatdır, anormal bir şeydir. Ümumiyyətlə, bu cür Təhsilimizdə dövlət idarə olunmaz, Zərim Xan bəy. onunla idarə Nəfəsi etməli, kəsilir. idarə Bu cür etməli idarə olunmaz. başdan ayağa qüsurdur. Və təhsilimizdə olsun, dövrü mətbuatda yazır, biz özümüz yaşayırıq onu. Və təhsilimiz, təhsili ölen cəmiyyət, təhsil öləcəyən cəmiyyət artık bir düşmən lazım deyil. Özünde cehalet çoxalabilir ve cehalet çoxaldıqca dini fanatizmin üçün mümkün şərait yaranır. İran kimlere istinad edilir? Qolu zorlu ve biraz da kafadan kasıb olanlar. Açıq deyim, onlar savadsız adam Allah dərk edib bilməyəcək. Biz bilirik ki, saxtadır. Özü üçün o şəbəkələr hazırlayır. Müəyyən addımlar atırıq bunları neytrallaşdırmaq. Ama islahatın özü vətəndaşın nəfini olmalıdır. Vətəndaş məmnun olmalıdır. Vətəndaşa əl çatan olmalıdır. Asan xidmət var idi. Asan xidmət nə idi? Biz deməli gedib məmurun qapısının ağzında çürüməli idik. Amma gedirsən ora, 5-3 manat ödəyirsən, sənə verirlər. Deməli bu dövlət idarə etmə sisteminin ciddi qüsurunun təzahürüydü o asan xidmətin yaranması.
Mən onun təsis olunmasında iştirak eləmişdim, GHT rəhbəri kimi. O təsisçilər bunu izah eləmək istədilər ki, asan nə deməkdir? Mən dedim ki, asan açılmasın deyim, bu nə deməkdir? Azərbaycan nəyi? Dedi, yox, asan sadəcə olaraq, yüngül. Dedim, deməli, dövlət idarə etmə aparatımız o qədər çətindir ki, alternativ bir şey. Və bu mütərəqqidir, yəni asan xidmətdir, dost xidmətidir falan. Yəni idarə etmədə vətəndaş gedir, maneəsiz, bürokratsız, bürokratik əngəlsiz. Deməli, dövlət idarə etmə aparatımız belə olmalıdır. Bizim niyə görə? Bələdiyyələrimiz formalaşmayıb. Bələdiyyələrimiz yazılıb, amma formalaşmayıb. Bələdiyyələrlə icra hakimiyyətlərinin valiliyin deyək də, icra hakimiyyətlərinin sərhədləri hardadır, bilinmir. Yenə də icra hakimiyyəti ixtiyar bir məsələni həll eləyir. Torpaq satdılar, el elədilər. Bu qədər nəlim, qanunsuzluqlar baş alıb gedib, indi vətəndaş orada əziyyət çəkir. Bunlar həll olunmalı məsələlərdir. Bunun üçün artıq üçüncü qüvvə məsələsi yad təsir yoxdur. Sosial siyasətlə bağlı, səhiyyə ilə bağlı, təhsillə bağlı islahatlarda çox ciddi elmə baxışla bağlı, alimlərimizə baxışla bağlı çox ciddi islahatlara ehtiyac var. Mənim qardaşım elm adamıdır, fəlsəfə doktorudur. Bu ayrı-ayrı universitet üç yerdə işləyir. Deməli, AVS Akademiyasında işləyir. Özü də elektronika ilə bağlı, informatika ilə bağlı mütəxəssisdir və onun dərslik müəllifidir. Ali Hərbi Dəniz Məktəbində və Texniki Universitetdə işləyir. Bu adam üç yerə getməlidir ki, bu ailəsi dolanışıq səviyyəsi yaxşı olsun. Alimlərimiz əgər bu qədər küçələrdə qalıb gəzəcəklərsə, ondan böyük ixtiralar gözləmək olmayacaq. Yəni, elmə baxışımız, akademik sisteminin özünün rekonstruksiya olunması, siyasi mərkəzlikdən keçməlidir. Akademiya ciddi islahatlara ehtiyacı var. Yəni, belə sadəcə çox şeylər var, Bəhət xanım. Və həm də sosial siyasət çox önəmli bir məsələdir. Biz o gün bir statistik oxudum, biraz məni məsələ təəccübləndirdi. Deməli, orta əmək haqqına görə Ermənistan birinci yerdədir, Gürcüstan ikinci yerdə, biz üçüncü yerdəyik. Yəni, mən təəccübləndim, bəlkə belə. Sonra statistikaya baxırsan, statistikada eyni şeylər çıxır ortaya. Yəni, bunlar həll olunmalı məsələlərdir. Məsələn, bunu biz indi parlament seçkilərinin əhəmiyyətini niyə deyirik? Parlament xalqın iradəsi ilə formalaşarsa, hökumət üzərində biz nəzarət mexanizmi. Bu prezidentin maraqlarına uyğundur, uyğundur əlbəttə. Yəni artıq biz hökumətimizin işləməsi, hökumətimizin millətin mənafeyinə uyğun qərarlar verməsini tələb eləyən və hökuməti özünün qarşısında hesabat eləyən bir quruma çevrilməlidir. Hamısı formal xarakteri daşıyır. Yəni bunlar dəyişiləsi məsələlərdir. Yəni biz dəyişməliyik, yəni ciddi şəkildə dəyişməliyik. Amma mən dediyim nə idi? Bu vaxta qədər danışdığımız bizim iddialarımız və baş verən proseslərdə hansı optimal mövqedə durmalıyıq və o mövqenin üzərində mən qərarlaşıram. Amma daxili siyasətimizdə islahatlarla bağlı əlimizdən qolumuzdan tutan yoxdur. Sadəcə bunu o nazirliklərin başına gedənlər və ya da bir icra hakimiyyətinin də olan, onun arxasında təbii ki, prezident onun sərəncamı ilə təyin olunursa, durarsa, belə gözəl islahatlara parmaq olar. Bir rayon timsalında çox ciddi islahatlar aparmaq mümkündür. Və biz onu deməli mən hətta da fikirləşirəm ki, ixtiyari bir rayon, ixtiyari bir nazirlikdə o milli kadrların olması, onun arxasında duran ali orqanın iddiası olacaqsa, fərqli bir idarə etmə sistemi qurmaq olar. Yəni idarə etmə sistemimiz yeniləşməli və orada hər adam, insanlarımız bələdiyyələrin avtoriteti qalxmalı. Bələdiyyələr kifayət qədər azad rəqabət mühitində seçkilərlə formalaşmalıdır ki, onlar məhəlli xarakteri daşıyırlar. Bələdiyyələrin ümumi respublika siyasətinə təsir eləmə imkanları yoxdur. Şəhər bələdiyyələri formalaşmalıdır. Valiliklə bələdiyyələr arasında səlahiyyətlər ayrılıb bölünməlidir. Bax, idarə etmədə dinamik onda yaranacaq. Yoxsa bu indiki dönəmdə qanunlar var, bələdiyyələrin hüquqları var və yerli icra hakimiyyəti də əsasnamələrlə, prezidentin təsdiq edir, əsasnamələrlə işini tənzimləyir. Bunlar var, amma eyni zamanda bunlar həm də yox kimidir. Belə ali orqanın icra hakimiyyətinin əlindədir, istədiyi kimi də deməli idarə eləyirlər. Bu çox hallarda qüsurlu olur. Bələdiyyə də formal xarakter daşıyır. Yəni bu idarə etmədə islahatlar, bax bu bələdiyyələr, növbəti bu seçkilər, yəni bələdiyyələrlə bağlı olacaq. Mən gələcək çox ciddi şəkildə açılımın ən böyük nümunəsini orada görəcəyik. Mənim məsələ proqnozumu deyim, ən böyük nəzərə aldığımız bələdiyyə seçkiləri demokratik seçki bələdiyyə seçkilərində olacaq. Bu növbəti parlament seçkiləri üçün bir mərc xarakteri daşıyacaq. Və beləliklə bir tədricən Rusiyanın
Bəzi halda pessimist əhval-ruhiyyədə olanlar var. Allah eləməsin ki, Trump gəlsin, Amerika prezident olsun. Artıq Rusiyanın hərb maşınının tarixini öyə-öyə gəlir. Qorxuda-qorxuda gəlir. Amma mən elə gəlir ki, dünyada qütbün bir tərəfi sistemi ilə qurub ki, bu sistemdə artıq Rusiyanın başı qarışıb. Rusiyanın təbii ki, hərbi istəyən bir ənənəsi var. Hərbə meyillidir. Hərb və o məsələləri həll eləmək istəyir. Amma Rusiyanın bölgədə təsir imkanlarının zəif olacağını biz proqnozlaşdırmalıyıq. Zəif olacaq və dünya, bu mənim artıq belə istəyim olsun, yəni politoloji bir təhlil deyil, dünya rahatlayacaq, onun da başında Azərbaycan, Türkiyə ilə və Türk Dövlətlər Təşkilatı bir yerdə rol oynayacaq. Çox sağ olun Zəlimxan bəy. Çox Təşəkkür təşəkkür edirəm. eləyirəm maraqlı Çox sağ müsahibəyə. olun.